Salam gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov, necə qabaq çıxışlarında dediyim kimi bu köhnə MTN naziri Eldar Mahmudovun qatı açılmamış cinayətləri haqqında danışmağı söz vermişdim. Mən bu günləri çox bir vacib məqamlardan birinə toxunacağam. Yəqin ki, hamımız bilirik, 30 aprel 2009-cu ildə Azərbaycan tarixinə qanlı sözlərlə yazılmış Neft Akademiyasında olan terror aktı. O vaxt bunu deməli dedilər ki, bu terror aktıdır. Mən nə bilim, sonra gördülər ki, bütün səs sədaya yayılacaq, terror aktını yığışdırdılar. Dedilər ki, bu bıtavoydu. Bu, orada deməli o cinayəti törədən Qədirov Fərda güya bir qızı sevibmiş, ona yox cavabı verib. Ona görə o gedib o hadisələri törədib. Amma əsil kök bundan ibarət deyilmiş. Gəlin qayıdaq yaxın gələcəyə. 2009-cu il səhər saat 9-da Dövlət Neft Akademiyasında İ-25'e yaxın 14 nəfər həlak olmaqla cavan bizim oğlanlar, qızlar, müəllim və professor həlak olmaqla 11 nəfər yaralandı. Niyə görə bugünkü günə kimi əsil cinayətkarların haqqında danışılmadı? Qayıdaq bir orada bir Fərda Qədirov. Fərda Qədirov. Kim idi bu Fərda Qədirov? Hamı dedi Gürcüstanlı. Amma dəqiqini yoxlamadınız. Həmin bu Fərda Qədirov MT-nin naziri Eldar Mahmudovun mavini olan Çovdarovun kətçisi. Diqqətlə yoxlayın. Çovdarovun kətçisi idi. Burada deməli 2004-cü ildə daxili işlər üzr istəyirəm. 2004-cü ildə MT-nin naziri vəzifəsinə gələn quldur, şərəfsiz, beqeyrət, oğraş Eldar Mahmudov Prezident İlham Əliyev yanında xal yığmaq üçün 4'dür bu, deməli gələndə ona general mayor rütbəsi verdilər. Halbuki o podpolkovnikdən promoy general mayor vəzifəsi aldı. Bu istəyir ki, daha da şaxələnsin, quldur şəbəkəsini altırsın, İlham Əliyevin gözündə bu böyüsün. Neynədir? Deməli, güya bu terror aktıdır və bunun qabağını bu aldı. Hamımız bilirik ki, Neft Akademiyası Nəsimi polisi ərazisindədir. Əgər burada çağırış olduysa, birinci bura Nəsimi polisi gəlməliydi, Daxili İşlər Naziri gəlməliydi və Qoraddel gəlməli. Lakin o vaxtı orada iştirak edənlər və görənlər yadına salsın ki, ilk öncə ora KKB gəldi. Niyə görə? Çünki bu sırf quruma oyun idi. Çünki bu Eldar Mahmudovun quldur çetesi Akif Çovdarovun kətsin əliylə yazılmış bir senaryo. Axırda bizim cavan uşaqlarımız dünyasından haqq dünyasına getdilər. Bu necə ola bilər? Hamı bilir ki, Makarov tapancası 8 güllə ilə abojmayla bir yerdədir. Lakin Fərdanın istifadə elədiyi o məqamları heç birini gətirmədilər. Tipa Fərda gəldi, bir qızı istəyirdi, hamını tap tap öldürdü və axırda özünü gizgahdan vurdu. Bu qətiyyən belə deyirdi, onu snayperlə vurdular. KKB-nin kişiləri onu snayperlə vurdular. Bu necə ola bilər? Fərdanın əlində istənilən, istifadə olunan silah sırf KKB-yə məxsus silah idi. Makarov 75-71 aboymalı. Bu ancaq belə silahlar, ancaq spetsnaznaçeniya əməliyyatda istifadə olunan silahlardandır. İki aboymadan ibarət 71 güllə var idi. Haçandan bu hərbiçilər və yaxud silah sursatla məşğul olanlar bilir ki, Makarov avtomatik ola bilməz. Bu PSM tapancasıdır. Deməli, bu ancaq sırf MT-dən istifadə olunan silahlardan idi ki, bunu ötürmüşlər Fərdaya. Bu niyə görə belə idi? Bu ona görə ki, Eldar Mahmudov ya özünü yaxşı göstərir. 2009-cu ildə teraktın qabağını belə bir ordenle Polşa'dan ona Polşa ordeni verirler ki bu bütün teraktların qabağını alır. Sonra bunu çevirdiler ki bu terakt olmaz, bütün dünyaya ses salabilirdi. Bunu sadece elediler bıtavoy. Ailenin mezdinde olan bir cinayet kimi. Deməli Eldar Mahmudov siz kim olmuşuz? Siz kurtarmışsınız Halk Təsərrüfatı İnstitutunu 90. 93. ilden 2003'e kimi siz işlenmişsiniz ABXS. Sizin daha
MT'nin naziri, o öyle bir beşinci nazir olmuştu sizin o posta gelene kimi Azerbaycan Respublikasında. Bu öyle bir vəzifədir ki, bu ancaq Vışışkola, Ali Məhkəmə, KKB'ni kurtaranlar orada gedib o posta istifadə edə bilərdi. 2003-cü ildə, deməli, Prezident İlham Əliyev prezident olandan sonra sizlə yaxın münasibət, yaxın dost olduğuna görə sizi 2004-cü ildə o vəzifəyə gətirdi. 1993-dən 2003-ə kimi siz Abaxəyəsiydiniz, narkozu qutarmışdınız. İkinci ali təhsili siz MTN-ə gedəndən sonra Dövlət Universitetində aldınız. Bunu xalq bilmirsə, bunu mən gözəl bilirəm. Və ondan sonra siz bir il işlədiniz narkobiznesin mavini podpolkovnik vəzifəsindən. Görün ki, siz adi bir narkobiznes rəis mavini vəzifəsindən siz hara kimi qalxdınız? Oldunuz Azərbaycan Respublikasının Milli Təhlükəsizlik Nazirinin naziri oldunuz siz. Və kimi götürdünüz mavim? İkinci kolonda adi bir nəzarətçi, staj leytinant, qabaqlar məhkum olunmuş staj leytinantı, ora düzəlmiş köhnə cinayətkar əlbi olan dostunuz Akif Çovdarovu yanınıza mavin apardınız, onu general leytinant vəzifəsə kimi qaldırdınız. Akif Çovdarov kim idi? Qulduruydu. Niyə görə bugünkü gün aid olunmur ki, Fəridə Qədirov onun yaxın kətçisi olub və onun zakazı ilə bu terror aktı Neft Akademiyasında olundu və sənə Paşinyan lazım idi. Deməli, sizsiz, onu deyəcəm ki, 2015-ci ilə kimi oldunuz Milli Təhlükəsizlik Naziri. Və əgər belə təmiz idisə, belə təmiz idisə, niyə görə 2015-ci ildə sizə verilən bütün hər bir şeylər əlinizdən alındı? Çünki siz qatı cinayətkar idiniz. Sizin nəinki belə cinayətləriniz var, sizin belə onlarla cinayətiniz var, Eldar Mahmudov. Vaxt gələcək, zaman gələcək, mənim bu dediklərim hamısı aid olacaq. Sizin yeriniz ömürlü həbsxanadır. Niyə görə həmin 30 aprel 2009-cu ildə olan o qanlı faciə yaddan çıxmalıdır? Niyə görə kimsə kiməsə bir balaca şillə vurursa, ona o dəqiqə ölümə suiqəst edirlər, amma sən gör nə qədər əlin bura kimi yox, başın bura kimi qanların içindədir. Sən azadlıqda gəzməməlisən. Həmin 30 aprel 2009-cu il faciəsi həmin evdəkilərin, valideynlərin ürəyində qalıb, bu xalqın yadından çıxmayacaq və çıxmamalıdır və səni kimi quldurlar, Akif Çordalov kimi quldurlar, hamısı həbs olunmalıdır. Bu hərəm sənin bir versiyandır. Mən inşaat mühəndislərini qutarmışam üstünü. Mənim dostum Göranboylu Füzuli kabinetində özünü güllələyib öldürdü. Mən bu yaxınlarda onu təfərrüatı ilə danışacağam və onu təfərrüatı ilə göstərəcəm ki, sən Eldar Mahmudov, onun Göranboyda əhəng zavodu, sement zavodu, Ziya Məmmədov ora əl qoydu və sən onu orada necə götürmək üçün vadar elədiniz ki, o özünü güllələdi. Mən onu faktlarla sübut eləyəcəm və bugünkü gün Neft Akademiyasında mən göstərəcəm sizə bu həmin Neft Akademiyasında ölənlər, onların şəkili, bunların ruhu bu məhərrəmlərin sənə qənim olsun. Bu Fərdə Şimali, baxın, bu gizgahından vurulmayıb, insan vuranda gizgahından özü belə vurar, arxa tərəfindən güllə deşiyi bu və həmin vaxtlarda Eynullah Fətullayev bu işin üstünü bilirdi, açmaq istəyirdi Eynullah Fətullayev bu işin üstünü, onun ağzını yumdur. Eynullah Fətullayev əsl qatilin kim olduğunu gözəl bilirdi. O bilirdi ki, bu Akif Çovdarovun zakazı ilə olunmuş iş idi, sizin göstərişinizlə olunmuş iş idi. Eldar Mahmudov, sən xalqın qabağında, xalqın törətdiyin cinayətlər əməli barəsində cavab verməlisən. Mən bunu sizə sübut eləyəcəm. Əziz tamaşaçılar, mən sizə söz verirəm ki, Eldar Mahmudov kimi bir çox nazirlərin Azərbaycan Respublikasında törətdiyi cinayətləri faktlarla mən belə efirdə qoyub, onların həbs olmasına, ömürlük həbs olmasına nail olacağım. Öpürəm sizi, sağ olun.